Nəsə bu plandan mənim xəbərim yox idi, xan. Temur, deməli sənin də bilmədiyin şeylər varmış. Müəllim, elə bildim mənim saçım çox bilmişdən tökülüb. Yox, Temur, yox. Sənin saçın fikirləşməkdən tökülüb. Bu deyəsən, aydan oxşamır. Gedək. Sonra gələrik. Demək, məndən oyun oynadın, hə, Cavad? Heç eyb yox. Eyb yox, Cavad. Yenə başladın? Həyat, bu günə qədər sənə burada yaxşılıqlar eləmişəm. Heç olmasa mənə biriniz dəfədən inan da. Mən də inanmaq istəyirəm. Onda inan. İndi bunların hamısını qoy bir qırağa, ancaq toy haqqında fikirləş. Bu qədər problemin içində mən toy barəsində düşünə bilmirəm. Beynim, fikrim, hər şey qarşı bir-birinə. Qarışan fikirləri yığ bir yerə. İndi ancaq sadiqlə xoşbəxt olmaq haqqında fikirləş. Həyat. Hər bir qızın arzusudur ki, sevdiyi adamla xoşbəxt olsun. Bir tərəfdən Teymurun fikri, bir tərəfdən Sadiqin, toy, hər şey deyib bir-birinə. Bilmirəm nəyi fikirləşim. Həyat, Sadiqi olan sevgin gərək sənə güc versin. Düşün, o boyda əziyyətdən sonra Sadiqi geri qaytara bildin. İndi gərək ancaq gələcəyi düşünəsən. Sadiqin də sənin sevginə ehtiyacı var. Artıq itirməyi yox, ancaq qazanmağı düşünməlisən. Yaxşı? Mən hələ bu vaxta qədər sənin kimi murdar adam görməmişəm. Amma mən də heç kəsi sənin qədər sevməmişəm. Kəs səsi be! Niyə kəsim? Kəs, kəs. Niyə kəsim? Çünki sənin sevgidən danışmağa haqqın yoxdur. Mən sənin sevgivə layiq deyiləm. O qızdan qabaq mən sevmişəm, ey səni. Bütün gecə səhərə qədər mən ağlamışam, o qız yox. Amma mən səni sevməmişəm. Hər şey düzələcək, sevəcəksən. Sən mənim olmasan, həyata gedib hər şey danışacağım. Ağca, əgər sən həyata bir söz desən, səni öldürərəm. Qolumu bırax! Öldürərsən, öldür də. Olsa mənim itirməli heç nəyim yoxdur. Bundan sonra nə inəsəm ancaq səni qazanmaq üçün eləyəcəm, bunu bil. Sən öl. Sənə deməyə söz tapmıram, Əmər. Tapma da, demə. Dediyimi demisən. Mən o qıza nifrət eləyirəm. O ifritiyə nifrət eləyirəm. Sən bir gün bu elədiklərinin hamısına görə cavab verəcəksən. Eşitdin eşitmək istədiklərini? İnanıram ki... Hə, eşitdim. Bir sənə fikirləşirəm. İnanırsan ki, çox maraqlıdır. Bilmək istəyirəm. Deyirəm, mənim sənə elədiklərim çox azdır. İstəyirəm, biraz da çox incidim səni. Daha çox ziyan vururum sənə, lap çox, daha çox. Niyə nəzirim? Nəyə görə? Bunun çox sadə cavabı var.
Çünkü sənə nifrətim böyüdü. İnarsan qarşılıqlıdır. Demə sən də bilirəm qarşılıqlı olduğun. Nəyə gülürsən? Baş hava gəlib. Qoy biraz həyəcanlı qalsın. Vaxtı gələndə biləcəksən nəyə gülürəm. Göz yaşı tökürsən, ha? Fuad, Fuad, bəsdi, halın pisdi. Halın pisdi? Sən Allah! Səndə pis olan sifət var, ha? Sənin zibillərin damısı. Belə olmağını istəmirdim. Sənin bu zibillərin üzündən ailəmiz həmişə əziyyət çəkib. Fuad! Fuad, Fuad! Nə Fuad, ha? Nə Fuad? Bir səndə var. Çıx, çıx get buradan. Gözüm səni görməz. Nə olur bəsin? Heç onun yeridir. Görmüşsən bu nələriyləri? Fuad! Körsən görmüşsən, ha? Yaxşı, sakit ol. Bəsdir. Ananın düz eləmədiyini biz də bilirik. Amma bu mübahisənin heç yeri deyil. Gəl. Afər, onların məkanı sən yaxşı bilirsən. Nəsə, bu məsələ çox uzandı. Musan, bağım bilirəm, Afər. Amma məncə olar biraz da sıxışdırmaq lazımdır ki, başqa şeylər də öyrənək. Yəni, sıxışdırmaq deyəndə ki, yerlərin bilirik də. Tuta bilsək, ev ikisində bir yerdə tutaq. Onlar tez tuta bilməsək, çox ziyan dəyə bilər bizə. Yaxşı, amma bu dəfə əməliyyata mənsiz gedəcəksiniz. Başlamadan yox, başlayıb qutardı. Əgər indi də bir yerdə isə, deməli bitməyib. Sevgimiz ağac kimidir, təkcə boyatır. Amma vaxtsız qocalmır. Qocalsa da kökü qalır. Nə vaxtsa kökü də qocalır. Quruyan kökün yerindən də yenisi çıxır. Deməli, bizim sevgimiz heç vaxt qurumadı. Qurusa da yenisi çıxdı. Xan, nə səbəbdən bu? Am istəyir ki, özündən sonra səbəbi qalsın. Mən elə sizdən çox şey öyrənməliyəm. Bunu görürsən sən, yaxşıdır. Yaxşı, bəs Araza nəyə görə bu oyunu oynadınız? Usta gərək hər səhvini tələbəsinə öyrətməsin. Çünki vaxt gələr, tələbəsi həmin sirdən ustadına qarşı istifadə edə bilər. Deyirəm də, öyrənəsi çox şeyim var. Pis olmağı başa düşürəm. Çətin başa düşərsən. Nəzrin biz evləndən sonra məni qəbul edə bilmədi də. Onsuz da məni çox adam qanadı. Amma mən həmişə verdiyim qərarların arxasında dururam. Amma mənə heç vaxt inanmadın. Ləman!
İnanıram ki, sonuncu kere de bunun yanına gelirim. Teymur, sana fikir vermem. Gör neçə günün yorğunudur. Hələ də yuxudan ayıra bilmir. Bu qədər də yoxdur. Ki ölüb. Nəbzi də vurur. Ah, sevmirəm də səsə qan gedir. Xeyr. Düzdür, təsəlli vermək üçün hamı bu sözlər deyir. Amma mənə inan, Nazimim yaxşı olacaq. Mən də sənin qədər buna inanmaq istəyərdim. İnan, inan. Həkim deyir ki, atamın vəziyyəti çox pisdir. Əzizim, canı verəndə Allah da alamın Allah. Xəstələnəndə belə onun dərmanı, şəfası Allahdadır. Həkim ancaq vasitəçidir, onu edir ki. Başa düşürsən, eşidirsən, deyirəm ki, vəziyyəti pisdir. Əzizim, qulaq. Tələsmə, hər şey gözləmək lazımdır. Bizə ancaq dua eləmək, bir də gözləmək. İnşallah hər şey yaxşı olar. Hər şey Allahın əlindədir, ona dua eləmək lazımdır. Yenə qaçdılar. Hər dəfə də qaçıb aradan çıxırlar. Məhəllə bunlar kimi adam görməmişəm. Yenə sıçan kimi qaçıb yer taparlar. Özünü necə istəyirsən? Buradan çıxmaq istəyirəm. Sən belə çıxa bilməzsən. Gələ birinci gələk ölməyə, orada bir yazılı izahat verəsən ondan sonra. Yaxşı, nə lazımsa edərəm. Artıq mənim bütün əsəblərim qovranım. Yaxşı, gəl gedək. Həmşə bir sual haqqında fikirləşirəm. Bəlkə o sualın cavabını mən verə bilərəm. Hə. Nə sual da elə? Əgər bir gün... Əgər bir gün gəlsə, ata-anavın qatilinin kim olduğunu bilsən, nəyini yersən? Nə oldu? İnanıram ki, ona verməyə suallarım çox olacaq. Başa düşürsən, o mənim hər şeyimi əlimdən aldı. Mən onu öldürə də bilərəm. İntiqam da ala bilərəm. Amma onun məndən aldığını heç vaxt ala bilmərəm. O mənim uşaqlığımı əlimdən alıb. Bəlkə elə bir adam oldu ki, sən ona heçsin deyə bilməzsin. Sadiq kim olursa olsun. Niyə axı öldürdü onları? Niyə mən yetim qoydu? İnanıram ki, o adamın uşaqları yoxdur. Çünki uşağı olan adam heç vaxt başqasını yetim qoymazdı.
Deyirəm Sürayi xanım. Yaman mərd qadınsız. Telman babanı bir dəqiqə baxımsız qoymadınız. İnanırdı sağalacağına. Halal olsun sizə. Qonqu, əgər sən də bir adamla bir ömür keçirsəydin, bunun nə olduğunu bilərdin. Elə isə mənə də məsləhət verin də biraz. Qadın cavanlığında ərinin sevgilisi, sonra yoldaşı. Sonra da qocalanda xəstə baxıcısı olur. Bax, mən Telmana baxmaqdan bir gün də bezmədim. Bu sirri yaxşı-yaxşı yadımda saxla, Qumru. Əlbəttə ki, bu elə bir sirdir ki, heç yaddan çıxmaz. Çox sağ olun. Mənlə Teymurda da belə olacaq. Biz xoşbəxt olacaq, mən bilirəm. Sevinirsən. Sevdiyinə qovuşan adam sevinməlidir də. Amma bu sevincin sənin çox çəkməyəcək. İndi nə fikirləşmisən? Ay, bir bilsən mən nələr fikirləşirəm. İnanırsan, fikirləşdiklərimi bilsən qorxarsan. Doğrudan. Mən yox, sən qorxursan. Çünki qurduğun cümlələr qorxaq adamın cümlələridir. Neysə uzatmıram, onsuz da bizim danışacaq hələ çox sözümüz var. Məncə bizim heç bir sözümüz yoxdur. Həyat, Sadiq səninlə evlənməyəcək. Mən sənə başa düşənmirəm də, Sadiq. Nəyə başa düşmürsən dayı? Pis günün olur, kefsiz olursan. Yaxşı günün olur, yenə kefsiz olursan. Əşi, toyun deyə sənə. Biraz gül, danış. Yəqin həyəcanlandı. Həyəcan? Tulla geçsin, nə həyəcan? İndi bu dəqiqə sən ancaq xoşbaxt olmaq haqqında düşünməlisən. Dayı, mən onsuz da təkcə xoşbaxtlıq haqqında fikirləşirəm. Əsas odur ki, tapmışsan, kimdən xoşbəxt olmaq lazımdır. Gəl, mən sənə bir dənə dayı məsləhət verim. Hansı adamlarla ki, xoşbəxt olursan, onları bıraxma. Nə istəyirlər, təmin elə. Saxla yanında. Bax, elə bu asan deyil də. Bəlkə onlar özləri bunu istəyirlər. Onda necə? Üzr istəyəm sizə. Eşitirəm arası. Nə yaxşı, harada sabun 5-20 dəqiqə oradayım. Ağca, bu dəfə alınmayacaq. Heç nə və heç kim bizi ayıra bilməz. Sən də kənardan dayanıb baxacaqsan, çünki əlindən heç nə gəlməyəcək. Ay, sən nə qədər safsan. Sən xəyallarla yaşayırsan, hə? Əgər buna yaşamaq demək olarsa. Həyat, indidən səni xəbərdar edirəm. Sonra bilmirəm, eşitmədim demə, bildin? Özüvə hazırla. Sadiq onsuz da səndən evlənməyəcək.
Eğer seni sevindirmek için bu tesellidirse, onda özüne çok teselli verme. Neyse, uzatmıram. Onsuz da az kalıp özün göreceksin. Çekil yolumdan, işim var. Geç de. Şimdi ne oldu? Necədir vəziyyəti? Atamızı nə vaxt görə bilərik? Heç olmasa evə apara bilərik. Axır qəminiz olsun. Biz Nazim bəni bitirdik. Sənə qarşı səhv elədiyimi bilirəm. Hər dəfə səhv eləyim. Belə sözlərlə canımı qutara biləcəyimi fikirləşmə. Bu nə deməkdir? Bu o deməkdir ki, ya bu evdə mənə hörmət eləyəcəklər, uşağımın təhlükəsizliyinə əmin olacam, ya da ki, mən uşağımı abort eləyəcəm. Liman, sen ne danıştığını bilirsen. Ben sözümü dedim. Ya mene hürmet edecekler, ya da sen mene de uşağımı itireceksin. Sadık, ne olub? İstirsən gedik. Həyat. Mən sənə bir söz deməliyim. İşdirəm, de. Bilirsən, mən Ağcanı niyə vurmuşdum? Yox, niyə? Nə edərəz, nə məsələ idi? Red Zulov. Mənə yalan danışdınız. Hey.
Ağzım ona bir söz demişti. Ben de onu vurdum. Ele bilirdim ki biz ayırmak için değil. Ama sonra öğrendim ki düz değil. Ağcan adını belə işitmək istəmirəm. Biz evlənə bilmərik. Ağca məndən hamilədir. Bizim uşağımız olacaq. Ağca hamilədir. Tanışlığı yanınların intiqamını alıram. Sən nə murdar adamsan, ha? Mən murdar deyiləm. Əgər murdar olmasaydın, yanımda olmaq üçün məni şantaj eləməzdin. De görüm, təzə nə var? Hər şey plana uyğun gedir, xanım. Nazim daha yoxdur. Nazim yoxdursa, sen de yoksa.